Bugün bir neçə şəhər və rayonda Dövlət İmtahan Mərkəzi tərəfindən 2-ci və 3-cü ixtisas qrupu üzrə ali məktəblərə qəbul imtahanı keçirilib. Gəncədə baş tutan prosesdə şəhərlə yanaşı 5 ətraf rayondan olan, eləcə də bu bölgədə yaşayan məcburi köçkün abituriyentlər biliklərini nümayiş etdiriblər. 11 binada keçirilən imtahanda ümumilikdə 2593 abituriyentin iştirakı gözlənilib və iştirak ediblər. Prosesi 36 imtahan rəhbəri və 246 zal nəzarətçisi izləyib. Proses pandemiya qaydalarına tam uyğun keçirilib və hər binada 250 nəfərə yaxın abituriyent iştirak edib. 1-ci və 4-cü ixtisas qrupları üzrə qəbul imtahanlarının 2-ci mərhələsi isə 20 və 21 avqustda keçiriləcək. 2-ci qrupa verdim imtahanı. Suallar normal idi, çox çətin deyil idi. İmtahan yaxşı keçdi. Coğrafiya 17 yazdım, tarix 18, riyaziyyat ondan yuxarıdır. 15-ə yaxın. Ən çox coğrafiyadan yazdım, sonra riyaziyyatdan. Toplam 55 dənə zad belə yazdım. Bu günləri 2-ci və 3-cü qruplar üçün qəbul imtahanıdır. Binada 248 nəfər şagird imtahan verməlidir. Ondan 13 nəfər də imtahanda iştirak eləmir. Nəzarətçilər və şagirdlər tibbi maskayla, tibbi spirtlə, əlcəklərlə təmin olunublar. Şagirdlər pandemiya şəraitinə uyğun olaraq ara məsafəsi qorunmaqla əyləşdiriliblər. Heç bir qayda pozuntusu aşkar olunmayıb.